Aha, 76 səhv yazmışsan. Deməli, since-dən sonra ümumiyyətlə bu dağ cümlədə bitmiş və gələcək zaman işlənmir dedik. Ona görə bir də you have left, beş də they had gone, bitmiş zamanlar ola bilməz. Birlə beşi atırıq. Çünki since bu dağ cümləsində qayda nə idi? Since-dən sonra sadə keçmiş idi fiil. Since-dən əvvəl indiki bitmiş olurdu. Birlə beşi atırıq. İki niyə səhvdir? Çünki since-dən sonra müddət olmur. 5 ay, 2 il, 3 gün. Müddət olanda for olur. Since olmur. Ona görə qalır nə? 3 və 4. Aydın deyil, Nur? Bəli, 77-də nə deməkdir viyət? Viyət. Qəribə. Qarışmış. Qəribə. Sən... Sinonimləri. Strange. Bir de botan bir mi? Strange. Strange bir de odd. Odd da sinonimidir. Wishes ne demektir wishes? Getter. Yes, gaddar, vahşi, kudurmuş. Provoke, evoke. Provok tahrik Tehdit etmişti. etmek. Evok da oyatma. İkisi de sinonimdir. Tehrik etmek, oyatmak. Valid. Valid. Bunlar antonimiz yani. My identity card is valid for 5 years. I can Keserli de. itibarlı. Valid. Keserli de itibar. Itibarlı. Nam. Donmuş. Love. Keymiş. Keymiş. Keymişim. Exhausted. Tükenmiş. Yorulmuş. Belli, çok yorulmuş. Start. Az kalmış. Belli, belli. Very, very hungry. Hungry. Çok acımış. Niye göre soruşturalım? Yadımıza salak bu sözleri. Consent. Razılıq. Belli, sinonimi. Agree. Agree. Agreement. Aha, belli. Bir de assent. Assent de var. Bu söz. Assent. Scarce nedir uşaqlar? Scarce. As. Bəli, qıt, az tapılan. Sinonimi. Sinonimi. Nadir. Rare olan. Bəli. Rare. Oraya da sinonimidir. Belə uşaqlar. 78'de səhv etmişsiniz. 78'de niye şey olmak ki most of olmuyor? Uşaqlar. Ben size bunu atanda 1, 3, 4 variantını atmıştım. Yoksa sadece 1, 2 olan D'de bence 1, 3, 4 yazılmıştı sizden. Doğru cevap yok idi orada. Burada cevap 1, 3'tü sadece. Niye göre? 4 olmur. Bəli. Xabere birinci baxırıq ki, have cəmdət isə. İçin xabere necədir? Tek. Tek. Də. Tek. The number of necədir qaydası? Tek, tek, tek İsim haber. cəm, xəbər tek. Bəli, cəm isim tək xəbər. Most of niyə olmadı? Bəli, most of students'ten haber cəmdir. Ama ki, of'dan sonra z olmalıydı. Biz demiştik, içti, each, either, neither, veyahut da some, many. Əvəzlikdən sonra, kəmiyyət sözündən sonra isim bir başqa olmalıydı. Z, sos olmalıydı Bəli. veyahut da obyekt. Bəli, əgər of varsa, of'dan sonra mütləq ya z artıqlı ya da yerli kəvəzikli isim olmalıdır. Yəni isim birbaşa gəlmir ofdan sonra. Mütləq qabağında təyin edici olur. Most of the students, some of the students. Başa düşdünüz? My sonra plus isim. Ona görə 4 səhvdir. A number of, a lot of isə əksinə. A number of, a lot of, lots of, plenty of. Bunlardan sonra birbaşa isim gəlir. Artikel ola bilməz. Aydın de. Sonra. 85 mi? Anladım. Justify nedir? Justify şaklar. Adaletli. Adaletli. Yok. Justice just adaletlidir. Justify feildi. Müəyyənləşdirmək. Kazandırmak yok. Hak kazandırmak, beraat vermek budur. Doubt nedir bəs? Doubt. Şüphelendirmek. Şüphelenmek. Bəli, approve of. Beğenmek. Təsdiqlənmək. Aha. Best self confidence. Özüne inanlı. Özüne inan. Özüne emin, arxayın. Okey. 85'e kadar səhv edən var. 80'e bakmam. 80'de who sent the message? Cümləni məhçula çevir. Məhçula çevirəndə zaman dəyişilir mi? Hayır. Hayır. Sent hansı zamandı? Kesmiş.
Keçmişin məhçubu nə ilə düzəlirdi? Yadımdan çıxmanın keçərimmiş. Das didnə. Yəni was. Was were passportu. Onda atırıq C-də hədi, had been keçmiş bitmişə çevirib, Y-də ara atırıq, D-də səhv nədir? Söz sırası pozulub. Were the messages. Yəni birinci kömək versiyası da gəlir sual cümləsində. Aynan B qalır. B-də səhv nədir? Cümlədə məktədir. Seçs. Bəli. Cəmdədir, amma was təkdir. Məhçula çevirəndə nə edirik? Tamamlıq keçir fiildən əvvələ. Bab, ən böyük şərt budur. Tamamlıqla fiil yerini dəyişməlidir. Sonra? 81 mənə. Qısa cavablarda so do I need the dua yaxud da tag question-da, dialog suallarında köməkçi fiili biz cümlənin xəbərinə uyğun verirdik. Düzdür mü? Bəs have nə zaman köməkçi fiili idi? Have, has, had. Əgər özündən sonra qoyulsa. Bəli. Participle to kökündən dəyişən fiil ya da idili fiil gələndə köməkçi fiildir yalnız. Qalan hallarda do ilə, does ilə, did ilə veririk sualı. Birdə have been köməkçi fiildə əsas fiil. Köməkçi fiil. Bəli, çünki been kökündən dəyişən fiildir, bitmiş zamandır. Got gələndə bitmiş zamandır. Got kökündən dəyişən fiildir. Deməli 1 2-dir. 3-də have to nədir have to? Modal fiil. Modal. Məftu ilə eyni sual verir, do ilə səhvdir. Do. 4-də have-dən sonra isim gəlib, əsas fiildir. Deməli do ilə sual verir. So do I olmalıdır. Olur 1 2. Sonra Uşaqlar sonra 84 formalı. 84-də deməli he has bu bilirsiniz nə ilə bağlıdır? Complex object bir növ. Cümlədə yalnız xəbər, yəni mübtədanın yanında duran fiil zamana düşə bilər. Çünki cümlənin xəbəri budur. Birinci fiil. Artıq digər fiillər heç vaxt zamana düşmür. Hansı formada olurdu? To, ing ya da sadə formada. İndi cümlənin xəbəri teach-dir. Teach-dən sonraki fiil necə olar? Hansı formada olar? To ilə. To ilə, bəli. Çünki tanımadığımız bir fiildir. Onda 2-də atırıq swim sadədir. 4-də swim sadədir. Qalır nə? 1, 3. Has to teach burada modal formasındadır. 1-də də has taught bitmiş zamandadır. Aydındır? Bəlməlim. Aha, sonra 85 demişdi Bayğınur. Deməli, burada I won't be here next week. Nöqtə qoyub sual verir. Deməli, bu dialog sualıdır. Dialog nöqtə qoyub sual verəndə təsdiq inkar olurdu, yoxsa təsdiqə təsdiq? Təsdiqə təsdiq. Aha, onda bura inkardır, won't be və gələcək zamandır. Burada want-dırsa, burada da want olacaqdır artıq. Deməli, cavab nədir? Ye. Want ye? Mən qarışdırmışam onu mən. Ha. Nöqtə vergül, nöqtə olanda təsdiqə təsdiq, vergül olanda təsdiq inkar. Sonra 86. So good impression. Deməli, bir səhvdir. Niyə? So-dan sonra yalnız nə gəlməlidir? Sifət. Sifət ya da zərf. İsim gəlmir. Such a good impression olmalıydı. Bir də soruşum. Impression sayılan isimdir. Sayılmayan isim. Sayılmayan. Sayılan. Sayılan isim. Sayılan. Ona görə bir səhvdir. 2-də such a good time. Düzdür. İsim var, such olur. Bir də ki, time-ın qabağında time-dır. Sonra yadınızdadır. Bəzi sayılmayan isimlər var idi. Time, life, həyat. Bir də ki, şeydir, knowledge. Bunların qabağında biz artikli nə zaman işlədə bilərdik? En artiklini. İşlətməliydik daha doğrusu. Mütləq işlətməliyik. Qarşısında sifət olanda. Məsələn, hard life. Sifət varsa qarşısında olur a hard life mütləq. Tutaq ki, deep knowledge. Sifət var qabağında. Mütləq nə olmalıdır? A olmalıdır. Üçdə düzdür. Saç, yox, üçdə səhvdir. A lot-dan sonra isim gəlmir. Gəlirsə nə olmalıdır? Of olmalıdır. A lot of news. Dörd düzdür. Many clouds. Beş səhvdir. So-dan sonra artikl olmur, isim də olmur. Altı doğrudur. Yeddidə də səhvdir çünki wind sayılır. Sayılırsa qarşısında e olmalıdır. Hava ilə bağlı olan isimlər dedik ki, sayılır çoxu. A wind, a storm, a frost, a cloud, a hurricane, a tornado. Hamısı sayılır bunlar.
Aydın Mənimlə son minute clause necə oldu ki? Axı ondan sonra birləşmə gəlib. İsim gəlib deyirsən. Hə. Soğudan sonra bir halda isim gəlir. Kəmiyyət sözlərinin işlərində. So many, so much, so few, so little. Kəmiyyət sözləri yanındadırsa bu zaman isim gəlməlidir elə. Mən ona görə taşmışdım, biri də düz götürmüşdüm ona görə taşmışdım. Yox, sadəcə kəmiyyət sözü olanda isim gəlir. Hə, bildim, kəmiyyət sözü yoxdursa isim olmur. Bildim. Sonra? Bəlim, bir şey soruşa bilərəm. Bəli. Bayaq test var idi, hansı ki kompleks objektlə bağlı olan. Ha. Bir də nə o testə baxa bilərik? Bir şey soruşacağım. Yaxşı. Buyur, de. Məlim, burada normalda bizdə həzdən sonra my brother verib, sonra fail istəyirdi. Daha həzlə my brother arasında olanda necə götürürdü faili? Yox, bu həz burada köməkçi faildir. Bax, has taught deyəndə bu bitmiş zamanda öyrədib. Has to teach deyəndə bu da modaldır da, has to modal faili. Have to, odur. Bəs onda ikinci tərəf faili nəyə görə götürürük? Bu feilə görə, teachə görə, cümlə daxilindəki feillər, xəbərdən sonra gələn feillər, Lale bunu səsdə də başa salmışdım, yadındadır. Xəbərdən sonra gəlirsə digər feillər, onları sən sadəcə to ilə işlədə bilərsən, ing ilə ya da sadə formada. Onu da nədən bilirsən, özündən əvvəlki feilə görə. Bax, özün də dedin, teach o qayda. Hə, mən bilirsiniz nəyə çaşdım. Sadəcə olaraq elə bir ki, cümlə yəri he has my brother olsaydı, sonraki feil ujə to ilə işlənəcəkdə. Daha doğrusu tosuz. Hə. Yəni burada fail has deyil də. Hə, yox, deyil. Xəbər deyil. Hə, tamam. Causative-dir, bildim sən nəyini. Hə, bildim. Qarışdırmısan, anladım. Bildim. Belə. Uşaqlar, descend nədir? Descend. Nə deməkdir descend? Enmək, aşağı enmək. Postpone. Təxirə salmaq. Hansılardır sinonimləri? Cancel. Sonra bax elə definition-da verib. Put off, delay, postpone, put off, delay, cancel. Eliminate nədir uşaqlar? Eliminate. Hesablamaq. Yox. O estimate-dir sən dediyin. Aradan qaldırmaq. Bəli, aradan qaldırmaq, ləğv etmək. Sinonimləri definition-da verib elə. Baxın, remove. Get rid of. Bəli, get rid of. Sonra bir də ən məşhurlarından omit, bir də abolish. Bunlar da sinonimdir. Eliminate, omit, abolish, remove, get rid of. Belə, hesitate nə deməkdir uşaqlar? Tərəddüd etmək. Tərəddüd etmək. Sözləri hər dəfə soruşun, çünki yadımızdan çıxmasın. Sonra burada 88-də exploitation nədir? Negativ sözdür. Araşdırma. Yox, o exploration-dır, research-dır. Bu şeydir. Partlayış. Yox, o da deyil. O explosion-dır. Bu istismardır. İstismar, exploit, istismar etməkdir. Aggression. Agressiya, qəzəb. Yox, agressiya deyil bu. Təcavüzkarlıq. Təcavüzkarlıq deməkdir, aggression. Sonra, oppression nədir uşaqlar? Oppression. Basın, çıxan sözləri, atlan testlərdə çıxan sözləri qırağa yazın, öyrənin. Ən yaxşı öyrənmək üsulu, testdən çıxan sözü yazıb öyrənmək, budur. Mən ömrü boyu öyrənmişəm sözü hazırlaşanda. Operation zülümkarlıq. Willing. Zülüm. Yox, operation zülümkarlıq, willing şeydir, cani, xain deməkdir. Belə, 89-u yəqin ki, səhv yazmışsınız da, bunun çox adam səhv yazmışdı. Səhv yazan var 89-du uşaqlar. Amma orada nə istəyir ki? Başa düşmədim onu ümumiyyətlə. Bax, bu, bored, fikir verin. Bored, surprising, tired, terrified. Fikir verin, sifətlər var. Sifətlərin sonluğundakı ed və ing şəkilçisinin fərqi nədir? Bunu mən sizə keçmişdim dərsdə. Canlı, cansız arasında fərq deyil. Bəli, ay sağ ol. Hansıydı canlı xəli? Canlıya aid olan. Ed. Ed, cansız, ing. Ing, bəli. His canlı aiddirsə idi, cansız aiddirsə ayıncıdır uşaqlar. Bax, deməli, birinci cümlədə I was very bored. Mən sıxılıram. Canlı aiddir, idi var. Düzdür. İkidə
O təəccüblənir. O canlıdır. Surprised olmalıdır idi. Üçdə he went to bed feeling tired. His onun özünə aiddir də he-yə. Kişi cinsi canlıdır. Düzdür. O yorğundur. O depressiyadadır. Dörddə, beşdə səhvdir. Niyə? It cansızdır. Düzdürmü? O qorxuducudur. Terrifying olmalıydı. It is disgusting olmalıydı. It cansızdı axı. Altıda bəs niyə düzdür? Deyəsiniz ki, he canlıdır. Bəs burada ing var, id yoxdur. Çünki burada his onun özünə aid deyil. Görsünüz, əvvəlki cümlədə deyir ki, he talks about the weather for hours. Saatlarla danışır hava haqqında. O çox sıxıcıdır. O mənə sıxıcı gəlir, o sıxılır demir. Artıq onda ing olur. Başa düşdünüz? His onun özünə aiddirsə, iyidir. Başqası üçün sıxıcı, darıxdırıcı, həyəcan vericidirsə, onda ayıncı olur. Aydın uşaqlar. Evet, canlılarda iyidir oldu, cansızlarda ing. Bəli, canlılarda iyidir, cansızlarda ayıncı olur. Sadəcə canlılarda da bir halda ayıncı olur. Sıxıcıdır, darıxdırıcıdır bu formada desək. His onun özünə aid deyilsə, ing olur canlılarda da. Başa düşdünüz? Yaxud da belə dedi, məsələn, she asks a lot of questions. O çox sual verir. She's very irritating. O zəhlə tökəndir. O zəhlə tökür demir. Mənim üçün zəhlə tökən biridir. Onda ing olur. Belə uşaqlar. Sonra, açıq suallarda səhviniz var? 93 dənə baxardınız da. Mətn suallarına. Bəli, orada birini yazmamışdır. Survey sorğudur. Sinonim bir study. Sorğu kimi gedir bu da. Sorğu, müşahidə. Müşahidə kimi sinonim gedir study. Bəli, onu başa düşməmişdir. Belədir. Bir də burada treasury sözünü ləlcəvahiratla qarışdırmayın. Xəzinə sözünlə qarışdırmayın. Bu satqınlıqdır, xainlik satqınlıqdır. O xəzinə triasuri yazılır. Treasure. Bu treasury satqınlıq xainlikdir. Açıq suallarda səhv edən var uşaqlar? 96 mənə. Hansılar can be used in the passive voice? Şərtdə nə deyir? Hansılar məhçula çevrilə bilər? Bu zaman nəyə diqqət edirik? Nəyə diqqət edirdik onda? Nəyə əsasən tapırdıq? Sonunda sifət olmalıdır. Yox, nə sifət? Yox, siz qarışdırdınız. O başqa şeydir. O deyil. Tamamlığa baxırıq uşaqlar. Hansılar məhçula çevrilir ya da çevrilmir soruşursa, fiildən sonraya... Tamamlıq yoxdursa, çevirə bilmirik. Bəli. Fiildən sonra tamamlıq varsa, yəni isim ya da əvəzlik varsa çevirə bilirik. İsim və vəzir yoxdursa çevirə bilmirik. İndi burada nə gəlib teistdən sonra? Awful, pis, dəhşətli, sifətdir. Çevirə bilmirik. Kidə, teistdən sonra nə gəlib? Sup. Supu daddı. Nəyi daddı? İndi deyə bilərdə, the soup was stated. İsim var, çevrilir. Üçdə, sim sözündən sonra nə gəlib? Sad, qəmgin. Sifət var, çevrilmir. Dörddə, rose-dan sonra from his place. Yerindən qalxdı. Ümumiyyətlə, rise feili çevrilmir. Çevrilən raised-dir, qaldırmaqdır. İsim yoxdur. Mən də internetdən də deyə bilərsiniz, məhçula çevrilib çevrilməməyi. Tamamlığa baxırıq Səbinə. Feildən sonra isim ya da əvəzlik varsa çevrilir. Feildən sonra yox, isim əvəzlik yoxsa çevrilmir. Yəni, başqa bir nitqisəsi gəlirsə çevrilmir. Bax, dörddə from var, yoxdur burada isim çevrilmir. Amma beşdə görsünüz, raise our flag, bayrağı qaldırdı. Nəyi? İsim var, çevrilir. Altıda, the coffee, brought-dan sonra coffee gətirib, nəyi gətirib? İsim var, çevrilir. Aydın da? Mən burada ikidə axırında şey oldu, sifət gələndə. Ona görmədə. Baxmırsan da, Elnur, test feilindən sonra gəlib isim, gəlib, supu daddı, sup dadıldı, supun dadına baxıldı deyə bilərik də. The soup was tasted by his mother. Mən bəs biz niyə elə bir qayda yazmışdıq ki, yəni sonda sifət falan olanda olmalı? O başqa şeydir. Sənə cümlələr verir, bir neçə cümlə, 5-6 cümlə deyir, hansılar məhçuldur, hansılar məhçul növdədir, demir çevrilir. Onda, əgər demişdim ki, bu ümumi sual cümləsidirsə, sual cümləsinin birbaşa sonuna baxın, hə, orada sifət, yer zərfi, mine, yours, his, hers, müstəqil yəliklər varsa çevirilir. Mən bunu demişdim siz, o başqa şeydir. Aydındır. Bəli, mənim. Belə, sonra ardadır səhviniz.
Uşaqlar, səhvini sarda soram. 98-dən 4-ə baxardıq da. Hə, 97-də mən 2-ni yazmamışdım əgər. Mən də onu soruşacağım. Nə düzdür də, nothing. İnkar cümlələri soruşun. Burada da vardı, nothing. Heç nə etmədi. İnkarlıq yaratmır, nothing. Heç nə. Hə, orada and olanda. Bir niyə olmasın ki, müəllimə onda? Bax, and ilə some, and və some. İnkar xəbərdən sonra işlənə bilməz. İnkar xəbərdən əvvəl işlənə bilər. Həm də and burada sadəcə 2 dənə cümləni birləşdirir. Onun bu nothing-ə heç bir aidiyyəti yoxdur. Başa düşdün? Məlumə, orada did birinci feylə qoşulmalı deyildi, köməkçi feil kimi. Köməkçi feil deyil burada. Did burada əsas feildir. Heç nə etmədi deyir. Etmək feilidir. Başa düşdün? Belə. 498-də çatda nə yazıblar? Görəyəm. Bir də diddən sonra nəsin gəlib. Düzdür də bu da. Bir düzdür, didn't anything. Xəbər inkar olanda anything olur. Anything. Məlumə, amma mən yazmışdım 1 3 6, çıxdı 2 3 6. Aa, yox, müəllim, didn't-dan sonra gəlməməli də xələ. Əsas feil olmalıdır sonra anything belə. Deyirdim elə. Bir də səhv do-nun olmamasıdır uşaqlar. Don't. Onu deyirdim məndə. Soruşdu səhv nə eşitmədiniz, onu izah etməyə çalışırdım. Yo, mən kini deyirdim, bir heç şey eləmək. Yox, bildim, deyirəm, Səbinənin sualını eşitmədiniz, mən də çatda yazdım yəni. Hə, anladım. Səbinə kini soruşmurdu ki, mən elə bildim, hamı kini soruşur, ona görə. Yox, müəllimə, mən ki, arada getdiyə, düzdür. Əsas feil yoxdur burada, ona görə səhvdir. Don't, doesn't, didn't-in yanında feil durmalıdır, amma ensing əvəzlikdə axı, do olsaydı, doğru ola bilərdi. Okey, sonra 98-ə baxaq. Bir dən 4-ə baxaqdan. No one hardly. 2 dən inkarlıq var Şəbnəm. No one hardly. Mən 98-dəyim. Hə, 4-də nədirsə? 4 düzdür də. Bax, 2 ilə 4-də fikir ver. 2 səhvdir. Çünki do, does, did ilə fiil yanaşı durmur. Do, go, does, come, did, play olmur. Amma inkar forması don't, doesn't, didn't dən sonra fiil gələ bilər. Başa düşdün? Məlli, mən bəs deməmişdik ki, human işlənəndə sonda söz önü varsa, onları götürürük. Səhvdir də, 5. 5 səhvdir. With, humla başlayan cümlənin sonunda söz önü durmur. Humun söz önü söz arasında durmur. With, humun mən burada 6-nı da demişəm deyəsən sizə. 6 səhvdir uşaqlar. Yox, mənə demədiniz. Demədim. Baxın, bir dəqiqə. Hə, 1-3-4 demişəm, düzdür. Orada çaşıb altında yazmışdım. Who-nun söz önüsü sonda durur. Who-nun söz önüsü öz qarşısında durur. Belə. Başqa qaldı səhviniz. Bitdi deyək. Məlim, mən yenə başa düşmədim. Baxın, onda 3-lə 6 olmazdı. 3 səhvdir. Yo, 3 doğrudur da. Məlim, 6... 6 səhvdir ki, dazdan sual verəndə feilin sonunda kes düşür. Bir dənə ona görə səhvdir. Aa, başa düşdüm. Bildim. Belə. Başqa qaldı. Məlumə, bir niyə doğru oldu? Bir niyə doğru olmasın ki? Burada o özü mübtədadır. Əslində, sual cümləsinin quruluşu nədir? Sual əvəzliyi, köməkçi feil. Hansına gedim? Hə, sual əvəzliyi, köməkçi feil, mübtədə xəbər. Amma ki... Who-dan, what-dan sonra birbaşa xəbər gəlirsə, o who, what orada özü mübtədadır. Məlumə, bəsə, with niyə axıra keçmədi? Onu soruşmaq istəyir. Yo, with burada who-ya aid deyil, axı Ted aiddir. Ted ilə yaşayır. Kim Ted ilə yaşayır? Başa düşdüm. Aha, başa düşdüm. Bildim. Aha. O, birisi də diyalogdur. Belə. Məlumə, burada 98-də, 4-cüdə, 3-cüdə məsələn, does Ted ola bilər, amma does not Ted ilə 2 ilə 4-də mənim. Not olanda ola bilər yan-yanında. Hə, not olanda yan-yana ola bilər. İnkar formasından sonra feil gəlir, amma təsdiq formasından sonra birbaşa feil gəlmir. Aydın deyil, Nur? Belə. Bitti. İndi gəlin bir dənə məşq edək. Görək, bunu rezüm edeyim. Keçirəm, ekrana verirəm. Causative form of the verb. Causative form of the verb. Fiilin icbar növü. Ümumiyyətlə, fiilin icbar növü deyəndə 4 dənə sxem var idi. O hansı sxem idi? Have-dən, has-dən, had-dən sonra.
canlı isim gələrsə əgər, özündən sonraki fiil hansı formada olur? Sadə. Sadə formada. Canlı gələrsə sadə, cansız olan. Heç gələrsə tuna. Bir də, yox, olsa idi, bir də ikinci forma. Ay, sağ ol. Cəməli canlı gələr. Benim səsiniz gəlmir. Gəlir səsim? Hə, gəldi indi. Sən? İndi gəldi. Hamı da belə idi, uşaqlar səsim getmişdi. Əlmə, 2-3 nəfər birdən danışanda elə olur. 2-3 nəfər birdən danışanda elə olur, səs gedir. Ona görə baxın uşaqlar, mən sual verim, siz cavab verin. Yəni, eyni anda danışmaq, həm bütün uşaqlara aydın olsun. Deməli, she had Tom, tutaq ki, carry the bag. Carry, sadə formadadır. Niyə? Həddən sonra Tom canlıdır. Deməli, bəli. Mənə bu hansı dəşdir? Causative form of the verb. Fiilin icbar növü. Elnur, yoxlamadın the listening'i? Yoxlamışam. Mən pronoun da atmışdı. Amma onun cavabları yox idi. Pronounu çünki keçən dəfə atmışdım axı cavablarını. O dəfədən qalıb. Bütöv şəkildə idi cavab. Ona görə atmamışdım. Belə. Deməli, həvdən, həzdən, həddən sonra cansız isim gələrsə amma necə fiil olur? İyidi. Bir də ikinci forma. Bəli, ya kökündən dəyişən fiil ya da idi. She had the car, maşın, cansızdır. Repaired, idi olur. Amma get və got-dan sonra canlı olarsa necə fiil olur? Kökündən dəyişir, ikinci forma. Canlı olanda tuğlu fiil. Hə, canlı olanda tuğlu. Get-dən sonra canlı olanda sadə, get-dən sonra canlı olanda tuğlu fiil. She got Elmə, bu mövzu imtihana düşür. Yəni, belə kompleks objektin tərkibində düşə bilər. Sadəcə canlı-cansız söhbətdir. 4 dənə sıxımdır, qutardı. Get və qotdan sonra cansız gələndə necə fiil olurdu? Kökdən dəyişirdi. O da, həv kimi, bəli. Cansız olanda ikisində də kökündən dəyişir ya da idili fiil. İndi verin suallarınızı. Məlim, 5. 4. Yaxşı, mən... Deməli, baxın, he has a van wagon, cansızdır. Deməli, buradakı fiil hansı formada olacaq? Taken. Part, bəli, taken olacaq. Taken üçüncü forması nədir? Take, took, taken. C-ni götürürük. Aydındır Səbinə? Bəli. Bəli, mən olur ki, bu qaydanı bir də atasız qrupa. Atmışam da. Yaxşı. Elə bu dərsin içində atmışsınız, bu testlərin içində. Çarələyərəm mən indi Səbinə. Zəhmət olmasa. Çox sağ olun. Beşdə. Make-dən sonra me, canlı var. Make və made-dən sonra dedik, canlı gəlsə necə fail olurdu uşaqlar? Kompleks objektdə idi. Necə fail olurdu? Sadə fail. Sadə fail. Make-dən sonra canlı gələndə sadə fail, cansız gələndə necə fail olur? Tuyna. Tu olurdu. Fail. Tu olurdu. Mən səsim sınırla gəlmir sizə. Bəli. Qırılır. Lalə, sən səsin qırılır, məncə. Uşaqlar, hamıya səsim aydın gəlir, qalan bu digər. Bizdə yaxşı gəlir, müəllimə. Kimsə danışır, o da düzgən. Hə, Lalə, sən internetindədir problem, ona görə sənin səsin də qırıq gəlir bizə. Yaxşı, make-dən sonra canlı gələndə sadə fiil olursa, onda cavab nədir? B, şivə, titrəmək, sadə fiil bir dənə budur, qutardı. Ümumiyyətlə, fiildən sonra, xəbərdən sonraki fiillər S qəbul etmir, A səhvdir, ID qəbul etmir, zamana düşmür. Baxın, C-də is var qabanda, zamana salıb, ola bilməz. Sonra, ardaç səhviniz? 7. 7-də. Səbinə, bax, həddən sonra here, cansızdır. Həvdən, həddən, get və qotdan sonra cansız olanda necə fiil olurdu? Ya idil olur, ya da kökündən dəyişir də. Qatın kökündən dəyişən forması elə qatdır da, deməli olduğu kimi qalır. Qat, qat, qat. Ona görə deyədi cavab. Sonra? 11. 11. It is advisable. Deməli, ortadakı ismə baxırıq avtomatik. Blood pressure. Nədir blood pressure? Qan təzyiqi. Qan təzyiqi. Aha, cansızdır. Cansız olanda, həvdən sonra cansız olanda... Fiil hansı formada olurdu? Hansını seçirik? Üçüncü forma. Checked, idi qəbul edəcəkdir. Deməli, ya B idi, ya da C idi, ya da Y idi. Deməli, cavab burada C idi. Niyə görə B ilə Y deyil? Çünki əgər xəbərimiz sifətdirsə, ismi xəbərdirsə,
Ondan sonra artık feili işlədəndə to ilə işlədirik. Məsləhətlidir qan təzyiqini ölçdürmək. Görsünüz, mag-məq. Məslər hansıdır? Mag-məq ingilisində to-lu feildir, düzdür? Ona görə cavab C-dir. Məlimə, bir də ki, məsələ, o modal feillərdə falan da deyirdiniz. İki inkar, bir təsdiq qaldısa, onda bir dinə olanı götürün. Burada da elə bir şey tətbiq oluna bilər. Yox, burada nə var ki? Təsdiq inkar. İki tulsuz, bir tullu. Yox, yox, bu həddi kökündən dəyişir. Bu sadədir, bu da tuğlandır. Fərqli-fərqli şeylərdir. Sadəcə cümlənin xəbəri ismi xəbərdir. O zaman sifətdən sonra hər hansı bir feil işlətsə tuğla verməliyik artıq. Ölçdürmək məsləhətdir. Nə? Mag-məq. Mag-məq nədir? Tuğlu feil. Tu mag-məqdir də bizim dilimizdə. Sonra? Sonra uşaqlar nəyə baxaq? 20-də var məndə, məndə. 13 məndə. Məlimə. Suddenly Clark decided that. Zaman uzlaşmasına baxırıq birinci növbədə. Decided keçmişdədir. Deməli, şeydən sonraki xəbərdə keçmiş olmalıdır. İndikilər ataq. A-da has, B-də has, Y-də has var. Qaldı S ilə D arasında. Have-dən də sonra Taylor nədir? Taylor. Dərzi. Dərzi. Canlıdır. Have-dən sonra canlı gələndə necə feil olurdu? Sadə. Sadə. Deməli, onda see, C-dir də. D-də çünki kökündən dəyişirik. 17. Belə test düşmürdünüz imtihana. Yəni cümlənin causative form deyirəm. Düzdür, var belə cümlə verir. Ha, nə deməkdir bu? Mənasının ekvivalentini soruşur. Amma bu causative formda olan düşmür mən demək olar. Eliza had her country house's roof fixed. Deməli, bu causative nədir? İcbar növ. Öz eləmir də kiməsə elətdirir. Düzdür, budur. Eliza evinin damını təmir etdirdi. Kiməsə təmir etdirib, düzdür? Amma A-da deyir ki, evinin tamirini özü, herself, özü edib, səhvdir. Çatışdım mənim. Ona görə C olacaq da. Ask somebody. Kimisə xahiş etdi ki, təmir etsin. Mən bir də əvvəldə 11-ə baxa bilərik. Zəhmət olmasa. 11-i dedim axı, səsi kesilmişdi. Advisor. Mən eşitmədim. Flat pressure təzyiq cansızdır. Ortada cansız varsa həvdən sonra idili feil olur. Ya da kökündən dəyişən dedik. Deməli, ya B-dir checked. Ya da C-dir checked. Bir də Y-də var checked. Sadəcə niyə C-dir burada? Çünki xəbər əgər ismi xəbərdirsə, məsləhətlidir. Görsünüz, xəbər isimdirsə, ondan sonra feil gələndə to ilə veririk. Ölçdürmək məsləhətlidir. Mag-məq. Mag-məq nədir? To-lu feil. Aydın. To have olur. Məlimən had seçmişdim çünki before traveling by plane-ə görə. Nora adiyyatı yoxdur. Belə baxanda had ola bilməz, it is-dir çünki zaman uzlaşması pozulur. Tamam. Sonra 19-a da baxaq. 19. Bu da eyni şəkildə ekvivalentdir. Bax, bu icbar növdə olan cümlələri tərcüm elətdirəndə, eyləyəndə daha doğrusu, ekvivalentini tapın deyəndə, özü eləmir də kiməsə elətdirir. Qan təzyiqini ölçdürdü, kiməsə ölçdürüb. Yenə də ask somebody, adı deyir ölçməyib, hardly var. Bu cümlə inkar deyil ki, bura inkar olsun, ha, tamamilə səhvdir. Henry asked her to test his blood. Burada deyir ki, Henry qan təzyiqini onu ölçdürdü. Bu qan təzyiqini ölçən şirinin özüdür. Qadındır ki, o kiməsə ölçdürüb. Onu B mənaca uyğun deyil. Beynim dondur. C-də. C-də də cavab. Baxın, qan təzyiqi ölçdürüb. Yəni, ölçməyib. Kimsə ölçür. C-də. D-nə-yə tamamilə mənasızdır. O tip bacısıdır. Pasiyentin qan təzyiqini ölçüb. D-də deyir. Tərcümədir də yəni bu. Başqa? 20. Yəni, izah aydın oldu bunun 19-un. Sualı verən şəxs kim idi? Başa düşdüm mən. Əvəzdən idin, ha. Məlimə, indi bundan sonraya ancaq səhvlərə baxacaqsınız. Bəli. Başqa test falan işləməyəcəksiniz. Olar çıxım, sabah imtihanım var. Yaxşı, oldu. Çıxa bilərsiniz. Oldu. Mənim ev tapşırığını onda atarsınız yəqin ki, qrupa. Bəli, bəli, atacağım. Çox sağ olun, sağ olun. Sağ ol. Yaxşı deyin səhvlərinizi.
20. Səhvlərə baxmaq üçün yenə də təkrar edirik. Uşaqlar mövzu testlərini necə təkrar edirik? Sual-cavab şəklində gedirik. 20 də eyni şey. Belə testlər, bu suallara baxmaq ehtiyac yoxdur. Bunlar əslində vaxt itkisidir. Belə düşmür. We will have another shed built. Yenə də kiməsə tikdirib bu bağı, kimdənsə xahiş edib. Deməli C-dir. We will ask someone to build the garden shed. Kimdənsə xahiş edəcək ki, bağı tiksin. Aydındır? 24-də 4-cü cümlə. Hə, buna baxaq. 24-də 4-də. The guest. Daha doğrusu 4 got. Deməli bax bir-bir baxaq da burada belə olur. Yəni hər birinə ümumi istəyir də orada. For all the sentence. Hə, düzdür. Bütün hamısını ümumi istəyir. Onda bu has gedə bilməz, gets gedə bilməz. Had olar üçünə də. Hamısına had olar. Bir də got-u başa düşmədim. Bir dəqiqə deyirəm. Has-la gets atdıq, bir ilə kin atdıq. 3-lə 4 qaldı. 3-lə 4 qaldı. We got the article, etiquette, curtains, a telegram. Burada ikisi də gedə bilər axı. Hə, yəni ikisi də var da. Had olur, onu başa düşdüm. Amma got niyə olur, onu başa düşmədim. Niyə olmasın ki? Get-dən də, got-dan da, have-dən də, had-dən də sonra cansız... Daha doğrusu, mənim, get-lə got-un arasında qaldım. Yəni ikisindən hansı olar Week. O anlamda. Zaman zərfi verib sənə. Zamana görə got işlədirik. Həm də we ilə gets olmazdı. We ilə, onu da dedim, bu belə də var. We ilə mübtədə cəmdədir. Has gets tək xəbərdir. Həm də last week, keçən həftə deyirdi, bu zamanda olan fiil olmalıydı. Tamam. 4 kişi də gedir. 21-də causative. Bir də have-dən sonra expense xərc. Cansız gəlibsə, idili fiil olub, surpassed idili düzdür. 2-də made-dən sonra students. Made-dən sonra canlı gələndə necə fiil olur dedik? Canlı olanda. Sadə. Sadə olurdu, bəli. Resit amma to ilə də səhvdir. 3-də have-dən sonra assistant. Canlı gəlib. Have plus canlı isim necə fiil idi? Yenə? Sadə. Bəli, to-nu da atırıq, 3 gedir. 4-də cansız olanda amma idili fiil kökündən dəyişir. Painted də idi, düzdür. Deməli olur burada 1 və 4. Qaldı burada səhviniz. 23-də 3-lə 4-ə baxardısa. At least we got the itinerary shown. Deməli itinerary bu planlanmış səyahətdir də cansız bir isimdir. Cansız olanda shown kökündən dəyişən fiil olur, doğrudur. 4-də də həddən sonra servant, xidmətçi canlıdır. Canlı gələndə nə olurdu? Həddən sonra sadə fiil olurdu, aynur. Clean olmalı idi. İyidə gedir. Deməli səhvdir. Sonra bitti bu. Keçək əsas məsələyə, Leyla məsələsinə. Leyla'yı verirəm ekrana. Çatdı nə yazmışdı uşaqlar? Zülfi dərstədir. Dərstə deyilir. Yenə girməyib edərsəm. Uşaqlara bir-bir zəng eləyirəm. Mən dərsə gir. Valla elə müəllim var ki, heç tələbədən xəbəri yoxdur. Mən kim dərsə girmirsə bir-bir əlaqə salır. Niyə dərsə girməmsən? Bir məktəb uşağıdır. Niyə dərsə girməmsən? Hə, uşaqlar. Leyla məsələsinə baxaq. Bəli, bunun qaydasının üstündən bir ötəri keçə bilərik. Elə satma. Keçirəm. Təkrarda əlbəttə ki, keçmək deyirəm. Baxın uşaqlar. İstəyirsiniz burada gözlüyün belə bir şey eləyim. Gözlüyün tekst açım buranın. Belə bir şey eləyəcəm. Şifayı olmasın da yazılı şəkildə, aydın şəkildə gedək. Aha, deməli, baxın uşaqlar. Lay nə demək idi, lay? Lay yazılan, yazılış şəkildir. Lay nədir? Amma qoymaq. Qoymaq, uzatmaq. Nəyi qoymaq, uzatmaq? Təsirli feildir. Keçmişi necə olurdu? Laid. Bitmişi də? Yenə laid olurdu. Lay, laid, laid. Bəs lay nə idi? Lay nə demək idi? Yalan demək, həm də
Sərmək. Damaq. Bir də sərmək. Sərmək table-dan işlənəndə sırf sərmək kimi gedir. Yerləşmək. Lay uzanmaq və yerləşmək mənasında keçmiş və bitmişi necə olurdu? Lay-layin olurdu. Deməli, lay yalan demək kimi necə olurdu keçmişi, bitmişi? Fərqli idi onun forması. Light. Yəni, qaydalı feil olurdu. İyidi qəbul edirdi. Light. Belə olurdu. Və özündən sonra hansı sözünü istəyir, əgər tamamlıq gəlirsə, kiməsə yalan demək. Nə olmalıdır yanında? To. Lie to somebody. Belə. Deməli, uşaqlar, bu lie-lə lie-i necə fərqləndirirdik? Çox sadə formada. Nəyinə görə fərqləndirirdik? Hansı təsirli feil idi? Qoymaq, uzatmaq. Bu təsirli olandı. Deməli, təsirli feil özündən sonra nə istəyir mütləq? Tamamlıq. Deməli, əgər özündən sonra isim ya da əvəzlik varsa, o zaman bu nədir? Bu lady. İsim əvəzlik yoxdursa, birbaşa yer bildirən isim gəlirsə, yəni söz önlərindən in, on, at, down. Bu zaman nədir bu? Lady. Deməli, isim əvəzlik varsa lady, lady. Yoxdursa lady. Aydındır. Məsələn, deyir ki, she, the book, side. Nə olacaq burada? Hansı? Lay olur, yoxsa lay olur? Lay. Birinci lay. Lay olur. Bu lay oxunur, bu lay oxunur. She lays the book aside. Kənara qoyur, çünki isim var. Amma birbaşa aside gəlsəydi, misal üçün də isim yoxdur, onda lay oxunur. Bir də bunların ayıncı forması necə idi? Ayıncı formasını da qeyd edir. Valla, lay-ın sonuna, lay-ın sonuna. Laying sonuna ayıncı qoyanda olduğu kimi qalır. Laying. Qoymaq, uzatmaqdır. Amma dəyişirsə y hərfinə çevirirsiniz. Laying. Onda bu laydır. Uzanmaq, yerləşməkdir. Bunu da yadda saxlayın. Bir də təsirli feillər məçhul da olur, yoxsa təsirsizlər? Təsirli feillər. Deməli, siz to be laying gördünüzsə, bu səhvdir. Yəni, laying-in qarşısında to be-nin formalarının biri varsa, bu səhvdir. Çünki məçhulda işlənəməz, təsirsiz feildir. Amma laid to be ilə işlənə bilər, yəni məçhulda ola bilər, çünki təsirli feildir. Aydındır. Sonra bir də rise and raise deyini şəkildə. Rise nə demək idi? Rise. Qalxmaq da. Keçmişi necə olurdu rise-ın? Rose, reason. Nə idi? Qaldırmaq, bəli. Bunun keçmişi, bitmişi necə olurdu? İdi ilə. Bəli, qaydalı fiildir, idi qəbul edir. Raised olurdu. Deməli, hansı təsirlidir bunlardan? İkinci, qaldırmaq. Deməli, tamamlıq hansının yanında olmalıdır? İkincinin. Raised. İsim və bəzlik varsa raised-i, yoxdursa rise-di. Bunu da eyni şəkildə fərqləndiririk. Hansı məçhulda ola bilər? To be risen yoxsa to be raised? Raised. To be raised, bəli. Çünki təsirli olan raised-di. Harada rise-i to be ilə gördüsə, bu səhvdir. To be risen ola bilməz. To be raised olmalıdır. Bir də ki, doğrudan qəbula da düşür o sual, rise məsələsində. Sadəcə desək ki, my feet, ayağımı, raise my feet, yoxsa rise my feet. Hansı olur? Raise olur da. Çünki isim olanda hansıdır qaldırmaq, raise olmalıdır. Amma bir də var desin ki, boşluq to my feet. Burada hansı olar? Rise. Burada rise olur, bəli. Bir dənə deməli, bir halda rise-dan sonra isim gəlir. To my feet, to his feet, to her feet, to ilə feet deyəndə ondan o zaman rise-dir. Burada ki, ayaq üstü durmaq kimi gedir. Belə, aydındır. Bir də bu testlərdə find-found söhbəti var idi uşaqlar. Bax, find nədir? Find. Find-in özü tərcüməsi. Tapmaq.
Həm də hesab etmək, zənn etmək, güman etmək. Belə də gedir. Keçmişi necə olurdu? Found. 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 Found söz amma özü həm də ayrıca bir müstəqil sözdür. Nə deməkdir found ayrıca müstəqil bir söz kimi? Qurmaq, qurmaq. Əsas. Yarat, çıxartmaq əsas. Bəli, gün övrəsini qoymaq. Bu amma keçmişdə necə olar found? Did. İdi ilə. Bəli, bəli, qaydalıdır. Found it olacaq. Found it, found it. Yəni bunu da belə fərqləndirməyə bilim. Found həm findin keçmişi də tapmaq, hesab etmək sözünün. Həm də əsasını qoymaqdır. Özü keçmişdə olanda idi qəbul edir. Belə bu qədər. Əlmə, bunlardan sonra ikisindən sonra da isim gəlir də bunları. Nəyin əsasını qoymaq? İkisi də təsirlidir. Uca orada siz mənaya baxırsınız, mənaya. Məlim, biraz yuxarı eləyə bilərsiniz. Qırın eləyəcəm. Bir dəqiqə. Gözləm. Bunlar arasında ha, elə. Elədin. Lalə qrupa. Elədim, elədim. Çox sağ ol. Bir dənə bax qrupa. Tamam. Okey, indi testi verim ekrana. Səhvlərinizi deyin uşaqlar. 10 müəllimə. 10. Ay, çox getdim. Hə, bu şeydir. Burada biraz çətindən başladıq, bax. Where him? Birinci zaman uzlaşmasına görə, bax, found. Dokumentləri tapdı. Keçmişdədir deyə. Buradakı fiil də keçmiş olur. Onda has laid atıram. Sonra, vəsəl, bir dənə bunu atıram. Lied nədir? İyidi qəbul edirsə, lied. Nə məna verirdi bu? Yalan demək. Yalan demək mənasız olardı. Dokumentləri tapdı. Haradakı o yalan deyirdi, mənasızdır. Deyini də atırıq. Daha sonra, where he, burada elə bil, isim burada deyil. Bax, buradadır. Bu, dedi ki, yanında tamamlıq varsa hansı olur? Lie, lied, lied. Yazılışla deyirəm. Dokumentləri tapdı. Haradakı, where he, bir dəqiqə, bir dəqiqə. Qoyulmuşdu. Abənditdə, yoxsa? Hansı da, hə, haraya ki o qoymuşdu. Nəyi qoymuşdu dokumentləri? Yəni, burada qoymaq mənasındadır deyə. Qoymaq hansıdır? Lie, lied, lied. Deməli, cavab, had lied. Mənim, burada ondan sonra tamamlıq olmadığına görə B variantı götürmüşdüm. Bəs onu deyiləm də. Bəzən bu, necə deyim, tamamlıq özündən əvvəlki cümlədə də verilə bilər bəzi hallarda. Niyə bax bu deyil? Çünki müftədə bu lie ilə qoymaq feylinin keçmişi lay ilə ayda, qarıb beynim dondu bir dəqiqə, yerləşmək mənasında olan feylin keçmişi lay ilə qoymaq feylinin özünü necə fərqləndiririk? Bu müftədə təkdədir. Təkdə olanda bunun sonunda s olsaydı bu qoymaqdır. Təsirli olandı. Yoxdursa deməli bu... Zamanına görə onu götürməmişdim mən Ceyni. Yo, yo, bu əslində bu keçmişdədir burada. Lie-in keçmişi lay-di. Elə ona görə səhvdir də. Çünki təsirli olanı qoymalıyıq. Qoymaq mənasında deyil. Bu yerləşməkdir. Uzanmaqdır. Aydındır. Esə görə fərqləndirdik. Biraz beyin dondurucudur burada. Sonra? 20. Bunu tərcüm etməliydik də məcbur onda cümək. 20-də. Bu səhvədə səhv olan var uşaqlar 13-ə qədər. Deyirsən, çox adam yazmayıb bunu, görünür. Bir dəqiqə. Ha. Deməli, baxaq bura. Dropped letters. İsim var. Atılmış zibillər. İsim olanda rise olurdu, yoxsa raise olurdu? Raise. Raise olurdu. Onda birincisi to-dan sonraki fiil sadə formada olurdu. Məstər formasında olmalıdır, sadə formada. Raised atıram, idi var. Reason kökündən dəyişib, rose kökündən dəyişib, deyilən ye qalır. İsim də var deyə raised-i seçirik. Mənə başa düşmədim. To-dan sonra niyə to raised olmur elə bir şey? Olanmaz. To-dan sonra sadə fiil gəlməlidir. Məsələn. Ha, başa düşdüm. Çaşmışam. B yazmışdım mən ona. Raised deyə bilərik. Məsələn məçhulda ola bilər. Yəni to-dan sonra nə zaman idi fiil kökündə? To be olsaydı, to be raised. Bəli, bəli. Be olsaydı, məçhulda olsaydı. Başa düşdü. Başqa?
23, 23'te inhabitants are complaining to the concerned authorities about the taxes that have been meçhuldadır. Have been rise meçhulda olurdu yoksa raise? Raise. Rise meçhulda verir. To be reason bu sefti. Automatic have been reason diyemmerik. Be getti. Have been rose diyemmerik. Çünkü to be'den sonra kökün fiilin kökünün değişim üçüncü forması istifade olunur. Ama rose ikinci formasıdır. Geçmişti. Deyini datıram. To be'den sonra hiç vakit sade fiil gelenmez. Raise'i datıram. Ya raising ya da raised. Ya kökünden değişmeli ya da ayıncı kabul etmeli. Qalır ayla C variantı. Deməli burada bir dəqiqə sakinlər bu məsuliyyətli məsul şəxslərdən vergilər barəsində şikayət edirlər. Hansı ki qaldırılan artan vergilər raised olacaqdır. Yəni məhçulda verməli. Kəbin raising desəm üç orada özündən sonra tamamlıq olmalıdır ki nəyi artırırlar. Yox, bir dəqiqə. Vergilər barəsində. Bir dəqiqə. Vergilər barəsində şikayət edirlər. Hansı ki artırılan vergi. Hədə have been raised adı. Artırılan vergilər. Məhçul formada götürürük deyə. To be-dən sonra idili fiil olmalıdır. Artırır demir. Artırılır deyir. Hə, bir dənə. 25. Bunu biraz balacalaşdıram. Hə. Enough money could be. Ay, burada dastan var. Deməli, ikiye is lost documents. Deməli, burada isim var deyə, ikiye B gedə bilməz, A gedə bilməz. İkiye A, B harda var, heç birində yoxdur. Deyəcək, deməli, çıxdaş eləyək. She would, for the poor. She would found a hospital for the poor. Əsasını qoydu, xəstəxananın bir növrəsini qoydu kasıblar üçün. Biraz mənaya baxırıq. She would find, she found his lost. Burada isə ki də, baxın, ikinin birinci cümləsində found, findin keçmişi kimi gedir. O da itən dokumentləri tapdı. He found his lost documents. Amma ikinci cümləsində əsasını qoymaq kimi gedir. She would found a hospital, xəstəxananın əsasını qoydu. Kiyə olur? C. Deməli, ya A-dır, ya C-dir, ya da D-dir. Enough money could be for the needy people. Could be deyirsən məhçuldadır. Məhçulda reason olmur da. Biri A gedə bilməz. To be raised olmalıdır. To be raised. Y variantı. Biri Y. Cavab D variantıdır. Biraz mənaya baxırıq burada. Yəni pul deyir ortaya qoyuldu. Ehtiyacı olan şəxslər üçün. Ali raised his heavy suitcase. Ağır çamadanını qaldırdı. Cavab olur D variantıdır. Onda. Burada şu mənaya baxırdıq. Başa düşdün? Bəli, mənə başa düşdüm. Bax, C-də, bir dənə ki, niyə görə D olmalıdır? Found, founded. Sırf nəyə görə olmadı? Tərcüməyə görə. Yox, would-dan sonra, will-dən, shall-dən, would-dan sonra fiilin hansı forması işlənir? Sadə forması. Amma founded, idili fiil daxı sadə deyil, ona görə. Onu tapa bilərdik. Bir dənə 34-ün dördüncüsünə baxa bilərik. Bunun 30 tərəfi də var. 34-ün dördüncüsü. Don't raise dust. Toz qaldırma. Düzdür də bu. Ha, dördüncüsünə. Raising early or every morning isə səhvdir bu. Çünki tamamlıq var yanında isim əvəzi yoxdur. Burada rising olmalıdır, qalxmaq. Hər gün erkən qalxmaq sağlamlıqdır. Ha, başa düşdüm. Vso, bitti Leylay, raise rise. Bəli, bitti, bu qədər. İndi keçirik non-finite forms of the verb. Buna bax, uşaqlar təkrar eləmək istəmirsələr. Deyək, məlmə, bəs təkrar. Öcət getdikcə, axıraya hamısı çıxırlar bir-bir. Eyni şey verdim. Mən işləməmişdim bunu, ona görə. Çünki başa düşmədim, heç cürə alındıra bilmədim. İndi baxacam. Mən səni demirəm, çıxanları deyirəm mən. Çıxanları deyirdim ki, dərsdən çıxırlar. Ürəkləri sıxılır. Müəllim amma sutka boyu dərs keçir, ürək sıxılmır müəlliməmin. Bir dəqiqə, qoy açım, səhv bir test açmışammış. Tamam.
Deməli, ismin ismin deyirəm. Mürəkkəb tamamlıqda 4-5 feil dəzbələməliyik. Letdən sonra hansı feil olurdu? Necə feil olurdu? Sadə feil. Sadə feil. Make-dən sonra canlı olsa? Canlı olsa sadə. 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 Bir dəqiqə sırayla gedək. Qarma qarşı. Sual cavab. Cansız olanda necə feil olurdu? Tuyla. Make-dən sonra ifadələr gəlsə. Make an attempt, make an effort. Yenə tuyla. Make məçhulda olursa she was made, she will be made. Necə feil gəlir? Onda da tuyla. Məçhul olanda tu deyildi. Bəli, ümumiyyətlə xəbər məçhuldadırsa, özündən sonraki feil tuyla olur. Fərqi yoxdur. Bir dənə let idi də. Onun dəyişik feili. Let məçhulda olmur sadəcə. She was let, ha. She will be let deyən mərklə məçhulda olmur. Çevrilir də deyəsən. Sonra his qavrayış feillərimiz hansılar idi? Here, so small, see, so, watch, notice, observe. Aha, see, notice, feel, hear, watch, find, observe. Bu feillərdən sonraki feil hansı formada olur? Sadə, ayıncı ya da sadə. Sadə ya da ayıncı. Və bir dənə qaldı, would like, would like, would love, would prefer. Bu feillərdən sonra necə feil gəlir? Tuyna. Tuyna. Bəs would rather, had better, had sooner. Bu feillərdən sonra? Onlar sadə idi. Sadə. Bəli, sadə feil olurdu. She had better, go there, go, sadə. Ümumiyyətlə, bunlardan başqa tanımadığımız bir feil görsək, özündən sonraki feil necə olur? Tuda, tulu. Bir də help və think, kömək etmək, düşünmək feili. Bu iki feildən sonra necə feil gəlirdi? Nədən sonra? Help, kömək etmək, bir də sing. Həm tu gələ bilər, həm də sadə. Tu da gələ bilər, sadə fiil gələ bilər. İkisi də ola bilərdi. Belə şaqlar. Məlim, bir də şey var idi da. Love, like, hate, begin. Onlar lazım deyil heç. Onlar heç. Ben bir də bir şey soruşum. Bu to prefer feili var. Onda, məsəl üçün, nəyisə, nədənsə, daha üstün tutanda harda işlənirdi o tu? Sadəcə o bir sənin nədir? Tutaq ki, mən deyirəm ki, kofeini çaydan üstün tuturam. Yəni, kofe daha çox üstünü verim. Birinci, üstün tutduğun sözü deyirsən. Sonra digər. Aslında da tu qoyursan. I coffee to tea. Mən biz əslində dandəmlə deyirik. Həmişə uşaqlara deyirdim ki, mən kofeini çaydan üstün tuturam deyəndə zən deyirdilər ortada. Zən, müqayisə dərəcəsindən. Amma yox, tu olur. I prefer coffee to tea. Kinoteatra getməyə, televizora baxmaqdan üstün tuturam. I prefer going to the cinema to watching TV. Bir də ki, şərtli uşaqlar, bax, belə kompleks objekt istəsəsə, sırf, bax, 12 tipli də. Onda biz nəyə diqqət edirik? Kompleks objektin quruluşuna. O hansı quruluşdur? O quruluş əsasında getməliyik. Məsələn, I want to play. Mən oynamaq istəyirəm. Bu kompleks objektdir sizcə? Sadə cümlədir. Sadə cümlədir. Doğru cümlədir, amma kompleks deyil. Niyə? Çünki iki fiil yanaşı gəlirsə, kompleks objekt sayılmır. İki fiil arasında nə girməlidir ki, kompleks objekt? Tamamlıq. Bəli, isim ya da əvəzlik. İki fiil arasında isim ya da əvəzlik işlənməlidir ki, kompleks olsun. Bu qədər. Suallar bizə. Sualım. 23. 3. Də 22-yə baxın. Orada mən sadəcə 4-ü düz götürdüm. Cavab C gəldi. Mən 20-yə baxım da. Yaxşı. 20, 22. Bir dənə 22-yə baxım, qayıdıram 20-yə. 22-də nə deyirsən sən, Elvin? Mən ancaq 4, 4 seçdim, 4. Cavab 3, 4 gəldi deyirsən. Clearly. Bu da kompleks objekt istəyirdi. İki fiil arasında isim ya da əvəzlik. Bu dediyim quruluşu seçməlisən. 4, 3 də sözlüdür. Find, his qavrayış fiilidir. Özündən sonraki fiil sadə ya da ayıncı olur. Witnessing ayıncı iləndir. Ortada da nə var? Elvin? Someone. Tamamlıq var. Deməli, düzdür. Yəni, bu ikinci cümləsində baxa bilərik. Moda, bu deyil axı şey. Kompleks objektdir ki bu. Bəli. Yox, bu transforms deməliyim. Siz deyirsən, qaçışdırır sizə. Kompleks objektdir. Amma yox, Finddən sonra ayıncı ilə gəlir, də? Bildim, bildim. Yox, siz test olaraq deyirsiniz bunu səhvdir. Yoxsa, necə deyim, mən səhv testi deyirsiniz açmışam, o nəzərdə tutursunuz. Yox, düzdür, düz açmışsınız. Mənim ikinci
Nəyə baxa bilərik? İkinci cümlədə ümumiyyətlə fiil yoxdur. Fiil olmayan cümlə kompleks deyil. Was so crowded. Bizim xəbərimiz crowded bas idi deyir. Dolu idi yəni. Burada fiil yoxdur, kompleks olsun. 19 idi. Yaxşı, keçirəm. We saw that postman. Bu adi cümlədir, mürəkkəb cümlədir, amma kompleks deyil. Deyir, bunu kompleksə çevir. So, the postman-ı. See so fiilindən sonraki fiil necə olur? ING ya da ki, sadə. Drops. İkinci fiilin sonunda S var. İkinci fiil S qəbul etmir, ED qəbul etmir, kökündən dəyişmir, zamanı düşmür. Cümlə daxilindəki qarşısında ya to olur, ya sonunda ING olur, ya da sadə formada olur. B-də qarşısında was var. Zamana salıb. C-də idi var sonunda, səhvdir. Y-də də had var. Had drop, zamana salıb, səhvdir. Qaldı nə? D. Bildim. Ayın. Sonra 20 dediz. When he knew that I had done all the tests. Sırf cavablara baxaq. Aniyə səhvdir uşaqlar. Have yazıb da çünki. Ortada I var. Şəxs əvəzliyi var. Şəxs əvəzliyi ortada işlənə bilərmi? Olmaz. Yeah. Başda durur, cümlənin başında. Obyekt olmalıdır. İkidə B variantında. Nə o? Fiilindən sonraki fiil hansı formada olar? Tulu. Çünki tanım. Bəli, çünki tanım. Amma burada tu yoxdur. C-də yəqin, yox. C-də səhv odur ki, zamanı dəyişir. Burada new. Bilir də deyir, amma burada neos bilir deyir. Ona görə səhvdir sırf. Burada Y-də. Bəli, bəli. D-də də tu yoxdur. Tu have olmalıydı. 21 də dediniz? Yox. 23. He would like me to visit Spain. Kompleks obyekt quruluşu istəyir. Bir düzdür. Bir düzdür. Would like-dan sonra to-lu fiil var. Ortada da əvəzlik var. 2. Səhvdir. Çünki niyə maya görə? Ortada hansı əvəzliyi olurdu? Obyekt. Obyekt. Amma may yəlik əvəzliyidir. Ona görə səhvdir. Üçdə düzdür. Notice-dən sonra isim, sonra da ayıncılı fiil. Dörd də düzdür. Would like-dan sonra to-lu fiil, ortada da him əvəzlik var. 1, 3, 4. Ben... 27. 25-i də baxdım. Yaxşı, qayıdıram 25-ə. Kompleks obyekt istəyir yenə. İki fiil arasında isim ya da əvəzlik. Bu quruluşu axtarırıq. Make as əvəzlik, be sadə fiil, düzdür. Make-dən sonra canlı olanda sadə fiil. İki doğru cümlədə amma kompleks deyil. Çünki burada make as, ikinci bir fiil yoxdur amma. Sifət gəlib sadəcə. Üçdə, made all of the girls lie, düzdür. Made-dən sonra lie, sadə fiil var. Ortada da isim var. Dörddə səhvdir, çünki he-yə görə. He şəxs əvəzliyidir, ortada işlənmir. Olur 1-3. Məlim, birinci hissədə mənim 15-də sualım var. Yaxşı, qayıdıram bir dəqiqə. 25-ə baxaq. Sat on the ground helplessly and noticed her. Noticed-dən sonra necə fiil olurdu əvəz? Əvəz idi soruşan. Bəli, məlim. Sadə. Sadə yaxşı. Aha, deməli running-dir də. Run var, burada run yazılan yoxdur. Deməli running-dir. B-də kökündən dəyişib, burada S var. D ilə Y-də də zamana salıb. Bu səhifədə səhv olan qaldı 17 ilə 27 arası. 29 var orada, yoxdur onda o bir səhifədədir. Yox, onda bir dənə bu tərəfə qaydım 15-ə. Siz dediniz, fight-dan sonra ayıncı işlənir. His qavrayış fiilidir, bəli, ya ayıncı ya da sadə. 15-də watch, his qavrayış fiilidir, necə fiil olur? Ink ya da sadə. Dancing dedi, deməli, C-də. Başqa bu səhifədə var səhifədən, birinci səhifədə, 1-16 arası. 28. 28. Artists usually try to make ugly ladies look a bit prettier. Deməli, make-dən sonra look sadə fiil. Daha doğrusu ladies canlı gəlib, canlıdan da sonra sadə fiil, düzdür. İki də doğru cümlədir, amma kompleks deyil. Çünki made their way isim var, amma ikinci bir fiil yoxdur cümlədə. Yoxdursa deyil, səhvdir. Üçdə
Want'dan sonra tuğlu fiil, ortada da judge, isim var, düzdür. Dörtdə səhv nədir uşaqlar? Mənim orada fail deyil də. İkinci fail was scared, düz deyil. Yox, yox. İkinci fail şuqdur burada. Şuqu kökündən dəyişib, shake olmalıdır. Kökündən dəyişmir axı cümlə daxilindəki fiillər. I feel the building shake ya da shaking olur. Həm də ondan sonraki də düz deyil də. Onun deyil. Mən deyir, binanın sirkələndiyini və yox, burada ikinci tərəfə ayrı müstəqil cümlədir. Mən binanın sirkələndiyini hiss etdim və qorxdum deyir. Qorxdum demir, mən qorxdum deyir. Başqa? 30, 29. Anna, sev, hissan, səhvdir. Bax, səbinə, was washing, ikinci feyli zamanı salıb. Ya washing, ya da wash olmalıdır. İki, düzdür. Want'dan sonra tulu fiil, ortada da her əvəzlik var. Üçdə səhvdir, çünki iki fiil yanaşıdır. Decided to take a picture. Yəni iki fiil yanaşı olanda kompleks sayılmır. Beş, dörddə doğrudur. We saw some plural. Start crying. Start. So'dan sonra sadə fiil var, ortada da isim var. Olur. 2, 4. Colin was made to ring up. Bu düzdür. Xəbər məhçuldadırsa özündən sonraki fiil to inandı. 2-də də was allowed məhçuldu. Tulu fiil var, düzdü. 3-də let-dən sonra dedik necə fiil olurdu? Sadə come olmalıdır. Came səhvdir. 4-də səhv nədir bəs? Shakes yox, shake. Aha, bəli. İkinci fiil ümumiyyətlə s idi, qəbul etmir dedik. Watch-dan sonra sadə ya da aynıcı. 1-2 olur. Başqa? 33. 31-də 1-4-dür. Mən 2 yaz, düz yazmışam. Anasını da dəqiq bilmək istəyirəm. 1-4 seçmişəm. 1-4-dür. Başqa? 33 dedin. Bəli, mənim. Kate, incorrect. Səhvləri istəyir. Cat will make a report to inform everybody. Bu, make a report to inform. Düzdə. Daha da make a report. Make ifadədir, tulu fiil olur. Doğrudur. So the dog takes. S var. Takes yox, take. Bəli. Üçdə düzdür sizcə. Felt a rustling under her moving. Sizcə düzdür bu? Düzdür. Bəli. Felt moving. Felt-dən sonra ayıncılı fiil var. Ortada da isim var. Altındakı sərt bir şey. İsmimiz singular. Dörddə necə olmalıydı? To ilə olmalıydı. Want'dan sonra to invite ama S var. Olur. 1 və 3. A yoxsa 1 və 4. 1 və 4. 2 və 4. Ha, 2-4 C var. Yani səhvləri istəyir. Başqa? Mənim 32-yə də baxardınız da. I expected you to come and seeing my paintings. Bu səhvdir. Niyə? Baxın, kompleks objektdə diqqət edək. Ortada and var. And ilə bağlanan fiillər eyni formada olur. Yəni, expect özündən sonraki fiil necə istəyir? To ilə. Deməli, to come and see. Amma buraya and qoyub. Bir də onu deyim ki, and ilə bağlanan fiillər to ilə işlənirsə, hər bir fiilin qabanı to qoymuruq. To-nu ilk fiilin qarşısına yazırıq, hamısına aid olur. To come and see. To come and to see demirik. Başa düşdünüz? Sonra 2-də made-dən sonra her canlıdırsa go. Sadə fiil olmalıydı. Kökündən dəyişmir digər fiillər. 3 doğru cümlədir. Amma kompleks deyil. Her olmalı deyildi də orada həm də. Yəhər olmalıydı. Sən qarışdın. 3-də 2 fiil yanaşıdı deyə kompleks deyil. Ortada isim olmalıydı. 4-də də İkinci bir fiil yoxdur cümlədə. Musiqi səsləri eşitdi, amma burada sounds-dan sonra fiil yoxdur. Ona görə kompleks sayılmır. Sadəcə deməli, bir doğrudur. Yo, yo, method, there is no correct answer. Səhv cavabdır hamısı. Doğru yoxdur. Başqa? 39. They noticed me write the letter. Düzdür. Noticed-dən sonra əvəzlik. Mən 38 yox, 39. Hayda. Deməli, the police woman
Notice the robber escaping. Düzdür. Notice'dan sonra ing'li fiil var. Ki de hurt'dan sonra upon sade. Ama burada səhv nədir sizce? Ha uşaqlar? Comes. Comes olmalı. And var ortada. And varsa hər ikisi eyni format olur. Open sade ise come da sade olur. Es kabul etmirdi gəl feyillər. Üçdə isə make'dan sonra Tom var. Sade canlı isim var. Deməli burada idi olmamalıydı. Change. Sade olmalıydı. Bəli. Dörddə də let'dan sonra is. Ümumiyyətlə yenə də deyirəm. Es idi olmur. Xəbərdən sonraki feyillərin sonunda. Ona görə dörddə səhvdir. Change yox. Change olur. Incorrect isə 2-3-4 B variantı. Başqa? 40. Does a charming lady asked me... Bir tane dört cümləsi. Məndə. Cümləsi. Make us felt. Yeah. Dörddə ha. Make us felt. Make-dən sonra canlı var ama felt kökündən dəyişir. Feel olmalıydı. Make us feel. Belə. Yeah, amısına baxın da əvvəlcən. Yaxşı. He would like to go fishing. Üçdə düzdür. Would like-dən sonra tulu feel. Üçdə düzdür. Make-dən sonra canlı varsa, me varsa sadə feel olur. Feel. Birdə isə ask-dan sonra necə feel olurdu? Tuyla. Tuyla ama stand-up sadədir. Ders geçirin. Sonra başqa qaldı səhviniz. 44. Deyəlim. Deyəlim. Sən B gəlib. B variantında səhv. Biri səhv yazmışsan da, hə? Hə, biri. Notice-dən sonra tulu fiil işlətmişsən. Ayıncı ya da sadə olur. Hə, sadə ayıncı. Biz qavraş fiili. İki də düzdür də. Try-dən sonra tulu fiil. Make-dən də sonra boyfriend canlı isimdir deyə. B sadədir. Doğrudur. Sonra... 40 neçə dediniz? 44? Bəli. 43-də dördüncü cümlə. I have never seen him to cry. Səhvdir. C-dən sonra his qavrayış feyillərindən sonra to olmur. Ya cry ya da crying. Tamam. 3-də. Kompleks objekt deyil. Dedik iki fiil ortasında isim ya da əvəzi olmalıdır. Bir də fiildən sonra free. Sifət var. Səhvdir. 2-də. Notice anybody except burada doğru cümlədir. Ama ikinci bir fiil yoxdur burada. Except burada uşaqlar başqa savayıdır. Expect deyil. O gözləmək ummaq fiili deyil bu. Qaçan oğlanlardan başqa heç kim görmədim deyir. İkinci bir fiil yoxdur deyə kompleks object sayılmır. Mən bunu da görmüşdüm. Hə, onunla çaşdırmışsan. Bax, üçdəki expect-dir budur. Gözləmək ummaq. Expect-dən sonra tanıdırsa to-lu fiil olur. To let var. Let'dən də sonra hold, sadə fiil var. Ortada da əvəzlik var, doğrudur. Dörddə də notice sonra look sadə fiil var və ortada da isim var, kompleks object quruluşu var. Olur 3-4. Sonra 44 dediniz. Deməli, I saw him to change my table clothes. Incorrectlər istəyir. Səhvdir də, he saw-dan sonra to işlədib. 2 düzdür. Listen-dan sonra ing-li fiil. 3-də I want you to try düzdür. Want-dan sonra to-lu fiil. 4 səhvdir. Cümlə daxilində were flying. Zamana salıb ikinci fiili səhvdir. So-dan sonra ya flying ya da fly olurdu. Başqa hardadır səhvləriniz? 45. Əlim 48-in. Yaxşı, gəlirəm 48-ə. Bir dən 45-ə baxım. Suppose tanımırıq. Tulu fiil olur, düzdür. 2-də the customers are made pay the bill. To pay. Xəbər məçhuldadsa tulu fiil olur, to pay. Would you like to come? To-dan sonra götürüb came, kökündən dəyişib. To-dan sonra sadə fiil gəlir. Onu qarışdırmışam mən. Hə. 48-də nə dedin əvəz? Mənim 48-də ikincisinə. I saw them having supper and safety çünki and var ortada əvəz. And-dan bağlanırsa hər ikisi eyni formada olur. Having and watching. Ya da have and watch. Aydındır? Başa düşdüm. Aha. Daha sonra qaldı səhviniz.
belə pronom bölməsindən aydı onun fərqal. Qalanlar bəs deməli məncə bu gün. Deyirəm. Gələn dəfəyə yenə sınaq atacağam. Sınağı xahiş edirəm hamışdə sınama. Yaxşı? Gələn dəfə yenə sınaq atacağam. Sınaq yazırsınız. Bir indi atıram bu dəqiqə testləri. Çünki çox test var. Passive voice-nə zamanları götürürük. Çünki ikisi də bir-birinə əlaqəli bir dərsdir. Zamanları o qədər uzun uzadı oxumağa ehtiyac yoxdur. Qısa qrammatik qaydalar atmışdım. Yenə atacağam həmən qaydanı. Zaman-zaman dəfləri quruluş. Vəsələ, bunları əzbərləyirsiniz. Bir də budaq cümlənin tələflərini yazırsınız. Zaman diqqət eləyirik testdə. Hamısını aydın yazmışam da, baxarsınız orada. Belə uşaqlar. Bəli. Bu kvantifikasiyadan çox düşür. Kvantifikasiyadan bir dənə ayrıca düşür də, hər mövzudan bir dənə. Prosta hər şeydə bir-birindən əlaqəlidir. İstəmə, çıxa bilərik. Oldu. Çox sağ olun. Sağ olun. Sağ olun.